Qoy bu oyunu yazım, qoy bu oyunu yazım. Rankda qabağıma Ələkbər çıxdı. Necə sanam? Sağlığım bura, sən necəsən? Heç rankova baxmadım en azından. Təzədən qalxmışam şeyə, Grand Master'ə. Gec-gec oynam. Həm də biraz şeylər, pinglər çoxalır. Mercy'ye göre bağışlanmır lan. Bakın
Round two. Fight! Eğlenmiştim lan böylesi de. Sub-Zero wins. Bu oyunda böyle gitti.